Salam aleykum. Mən Şəhid Eyvaz Öbləzənin bacısı Leyla Niftullayeva. Çox xahiş edirəm, videoma axıra qədər baxın, ötüb keçməyin və səsimə səs verin. Mən buradan ölkə başçımız İlham Əliyevə, Mehriban xanıma və xalqımın qeyrətli oğlanlarına səslənirəm. Çox xahiş edirəm, səsimə səs verin. Bilirsiniz niyə? Mən qardaşımın, yəni uzun danışmayacağım, əslində çox uzundur, amma qısa deyim ki, mən qardaşımın xatirəsinin əbədləşdirilməsi üçün bulaq tikdirmək istəyirdim. Hətta ilk başda öz hesabımıza, yəni gücümüz çatan qədərindən Əbləsənin adına bulaq tikdirmək istəyirdim. Bu bulağı tikdirmək üçün mən icradan balaca bir yer istədim ki, balaca bir bulaq qədər mənə yer verin. Arzu Şadlıq Sarayının yanından Babək prospektində, Arzu Şadlıq Sarayının yanında yaşayırıq biz, NZS qəsəbəsində. Yer verin oradan mənə. Dedilər, yox xanım, narahat olmayın, bu nə sözdür, biz bulağı özümüz tikəcəyik. Biz bulağı özümüz tikəcəyik, bir gün, iki gün, beş gün, nəysə 6-7 ay keçdi. Papam icranın həyətinə gedib gəlməyə baxmayaraq, icra başçısını hansısa bir şəhidin bulağının açılışında, hansısa bir şəhid məclisində deyilsə, yəni öz yerində görüb söhbət edə bilmədi. Həmin yerə dedi ki, narahat olun, narahat olmaq saqqal gələcəm deyərəkdən yola verdi, ikinci bir kəlmə olmadı. İndi özümüz tikəcəyik deyirdilər. Sonra gəldilər ki, burada həmin biz dediyimiz yerdə İlham adlı bir nəfər ora sahiblənib ki, bura mənimdir, heç bir sənəti sübutu olmadığı halda bura mənimdir deyir. Və icra başçısı isə onun dediyi ilə oturub durur təbii ki, çünki niyə onun pulu var, arxasında adamı var, icrada dostları var və bizim eşqimiz yoxdur. İnsanın arxası olmayanda, neysə onun yəni arxası olmayanda, və mənim arxamda qardaşım var idi. Onu da aldı zəlimdən, o da getdi, o da vətən uğrunda, torpaq uğrunda. Sizlər üçün, torpaq üçün getdi və bugün mən tək qalmışam kimlərin səlində, bilirsiniz niyə? Mən heç nə istəmirəm, nə heç kimdən pul istəmirəm, nə heç kimdən yemək istəmirəm, nə heç kimdən geyim istəmirəm, heç kimdə heç nəyə lazım deyil mənə. Mənə bugün qardaşının adını əbədləşdirilmək üçün, xatirəsi üçün, neysə bir abidəmi, bulaqmı, neysə bir şey olsun, qardaşımın xatirəsi əbədləşdirilsin. İndi gəlib mənə icra başçısı düz məhlənin içində zibilliyin qırağında bir yer göstərir. Oranı neynirəm mən? Zibilliyin içində, məhlənin qırağında ki, buranı abadlaşdıraq, burada xatirə lövhəsi hazırlayaq. Niyə mən dediyim yerlər, niyə o cürə yerlər qala-qala? Hər bir sənin yanı, sonra bu yolumuzun qırağı, məhlənin içində düşən yerlər, bu cürə lazımlı yerlər qala-qala. Niyə hansısa bir lazımsız yerdən mənə bulaq yeri təklif edirlər? Niyə? Yəni, mənim qardaşım lazımsız torpaqlar üçün mü canından keçdi? Yəni, mənim qardaşım orada gedib gizləndi mi onun bulağını burada iki evin arasında gizlədək? Xeyr, mənim qardaşım gizlənmədi, canını sipərlədi, canından keçdi. Mənim qardaşım və qardaşım kimi minlərlə oğullar olmasaydı, bugün burada nə mən, nə sizlərə heç kim rahat otura bilməzdi. Bəli, mən qardaşımın haqqını, yəni nə mənim qardaşımın, nəyin ki, heç bir şəhidin haqqını, nəyin ki, mən heç kim verə bilməz. Amma onların haqqına ki, halallıq istəyirlər ki, şəhid atası, şəhid anası halallıq ver. Bəli, mən bir bacı olaraq heç vaxt qardaşımın qanını, haqqını halal eləməyəcəm. Ona görə eləməyəcəm ki, çünki mənə göstərin ki, 9 aydır mənim qardaşım yoxdur, mənim qardaşımın adına hər hansı bir nəysə var. Mənim qardaşımın adına qapının ağzına qoyduğumuz şəkildən başqa heç bir yerdə heç nə yoxdur. Niyə, harada gizlənmişdi mənim qardaşım? Bəli, canından keçmişdi mənim qardaşım. Torpaq üçün, millət üçün canından keçmişdi. Və sizdən xahiş edirəm, mənim kömək edeyim mənə, mənim qardaşımın adına bulaq, xatirə lövhəsi, hər hansı bir nəysə tərtib olunsun, amma məhlənin içində, zibilliyin içində yox. Yol kənarında, hər bir hissə var evimizin yanında, hər bir hissənin yanında. Görünür bir yerdə, mənim qardaşım gedib hər hansı bir yerdə gizlənməmişdi ki, gizlənilən bir yerdə, zibilliyin kənarında, hər hansı bir üçdən uşağın oynayıb topunu yuyacaq bir yerdə ki, yəni bulaq tiksinlər mənə. Mənə buna ehtiyacım yoxdur. Mən qardaşım kimi, özü kimi gözəl, özü kimi nurlu, özü kimi gözəl bir yerdən mən qardaşım üçün xatirə lövhəsi istəyirəm.